Bir havuzu dolduran iki boru var. İki boru birlikte havuzu 12 dakikaya doldurur. Bir boru teklikte havuzu diğer boruya nispeten 10 dakika tez doldurabilir. Diğer borudan 10 dakika tez. Her boru ayrılıkta havuzun 3 dakikaya doldurar. Gəlin hesablayaq. Bir sürətli və bir yavaş boru var. Sürətli boru havuzu doldurur. O havuzu F dəqiqədə doldurur. Yavaş boru havuzu neçə dəqiqədə doldurur? Sürətli boru havuzu 10 dəqiqə daha tez doldurur. 10 dəqiqə daha sürətli. Yəni yavaş boru havuzu 10 dəqiqə gec doldurur. Deməli yavaş boru havuzu F üstəgəl 10 dəqiqədə doldurur. Bu 1 dəqiqədə dolan miqdardır. Əgər nisbətləri toplamaq istəsək, onda havuz böl dəqiqəni hesablamalıyıq. Gəlin hər bir ifadəni havuz böl dəqiqə kimi yenidən yazaq. Bunu F dəqiqə böl 1 havuz və ya F üstəgəl 10 dəqiqə böl 1 havuz kimi yaza bilərik. Bu ifadələrin hər birinin tərsini tapdıqda, bu nisbətlər 1 havuz böl F dəqiqəyə bərabər olur. Bunun başqa mənası yoxdur. Burada sadəcə nisbətlərin tərsi tapılır. Yaxud buna 1 böl F kimi də baxa bilərik. Heç bir fərqi yoxdur. Bu ifadəni 1 böl F üstəgəl 10 kimi yenidən yaza bilərik. Burada sürətli borunun nisbəti alınır. Yavaş borunun da nisbəti məlumdur. Sürətli boru havuza dəqiqədə nə qədər su doldurur? Yavaş boru havuza dəqiqədə nə qədər su doldurur? Bu iki nisbəti toplasaq, onların birlikdə havuza dəqiqədə nə qədər su doldurduqlarını taparıq. 1 böl F üstəgəl 1 böl F üstəgəl 10 cəmini tapmalıyıq. Bu sürətli, bu isə yavaş borudur. Buradan onların birlikdə havuzu dəqiqədə nə qədər doldurduqları alınır. Bu məlumat məsələnin şərtində verilib. Onlar havuzu birlikdə 12 dəqiqədə doldurur. Gəlin bunu yazaq. Onlar birlikdə havuzu 12 dəqiqəyə doldurur. Onların nisbəti havuz böl dəqiqə olaraq nə qədərdir? Buna 12 dəqiqə bölünsün havuz kimi baxa bilərsiniz. Bunun tərs nisbətini tapa və ya havuz böl dəqiqə kimi yaza bilərsiniz. Bu zaman 12-də 1 alınır. 12-də 1 havuz böl dəqiqə. Onlar birlikdə 12-də 1 havuz doldurur. Məntiqlidir. Çünki bütün havuzun dolması 12 dəqiqədir. Odur ki, 1 dəqiqədə 12-də 1 havuz dolur. Bu, onların havuzu dəqiqədə nə qədər doldurduqlarına nisbətidir. Ümumi nisbət. Bu, 12-də 1-ə bərabərdir. Buradan əvvəlcə F-i, sonra isə F üstəgəl 10-u tapa bilərik. Gəlin hesablayaq. Başlayaq. Bərabərliyin hər iki tərəfini F vurulsun mötərizədə F üstəgəl 10-a vuraq. Bərabərliyin hər iki tərəfini F vurulsun mötərizədə F üstəgəl 10-a vururuq. F vur mötərizədə F üstəgəl 10. Hesablayaq. F vur mötərizədə F üstəgəl 10 vurulsun 1 böl F. Burada F-lər ixtisar olunur və cavabda F üstəgəl 10 qalır. Bu hədd vur bunun hasili F üstəgəl 10-a bərabərdir. Davam edək. 1 böl mötərizədə F üstəgəl 10 vurulsun F vurulsun mötərizədə F üstəgəl 10. Burada F üstəgəl 10-lar ixtisar olunur və cavabda sadəcə F qalır. Üstəgəl F. Burada məxrəcdə 12 qalacaq. Bərabərliyin hər iki tərəfini 12-yə vuraq. Bunu daha sonra edəcəm. Burada 12-də 1 vur F kvadratı alınır. F vur F bərabərdir F kvadratı. Üstəgəl 10F. İndi bərabərliyin hər iki tərəfini 12-yə vuraq. Bərabərliyin hər iki tərəfini 12-yə vurduqda kəsirlərdən azad oluruq. Buradan 12 vur F alınır. 12F üstəgəl 120 üstəgəl 12F. Sağ tərəfdə bunlar ixtisar olunur və F kvadratı üstəgəl 10F qalır. Bu kvadrat ifadədir. Hesablamanı asanlaşdırmaq üçün ifadəni sadələşdirək. Gəlin baxaq. 12F və 12F var. Bunu 24F üstəgəl 120 kimi yaza bilərik. Sağ tərəfdə F kvadratı üstəgəl 10 qalır. Bunların hər birini sol tərəfə keçirək. Onların hər biri sağ tərəfdə yazılacaq. Bərabərliyin hər iki tərəfindən 24F və 120 çıxaq. Çıx 24F, çıx 120. Sol tərəfdə 0 qalır.
Əsas məqsəd elə bu idi. Sağ tərəfə baxaq. F kvadratı. 10F çıxılsın 24F bərabərdir mənfi 14F. Çıx 120. İndi vurğuları ayıraq. Gəlin baxaq. Buraya qədər bütün hesablamalar doğrudur. Mənfi 20 və 6-nın hasili mənfi 120-yə bərabərdir. Mənfi 20 üstə gəl 6 bərabərdir mənfi 14. Bu ifadəni belə yaza bilərik. F çıxılsın 20F üstə gəl 6 bərabərdir 0. Mənfi 20 vur 6 bərabərdir 120. Mənfi 20 üstə gəl 6 bərabərdir mənfi 14. Bu ifadənin 0-a bərabər olmasının yolu F çıxılsın 20 və ya F üstə gəl 6-nın 0-a bərabər olmasıdır. Bərabərliyin hər iki tərəfinə 20 artıraq. F bərabərdir 20. F sürətli borunun hovuzu neçə dəqiqədə doldurduğunu göstərir. Daha sonra bərabərliyin hər iki tərəfindən 6 çıxaq. F bərabərdir mənfi 6. Dediyimiz kimi, F sürətli borunun hovuzu neçə dəqiqədə doldurduğunu göstərdiyi üçün o mənfi 6-ya bərabər ola bilməz. Dəqiqə mənfi ola bilməz. Bu cavabı istifadə edə bilmərik. Bizə müsbət cavab lazımdır. Həmin cavab hazırdır. F bərabərdir 20. Sürətli boru hovuzu 20 dəqiqədə doldurur. Sürətli boru 20 dəqiqədə hovuzu doldurur. Yavaş boru isə ondan 10 dəqiqə çox vaxt sərf edir. F üstə gəl 10. Yəni 30 dəqiqə. Bu qədər. Bu qarışıq detallara fikir verməyin. Sürətli boru hovuzu 20 dəqiqədə, yavaş boru isə 30 dəqiqədə doldurur. Onlar hovuzu birlikdə 12 dəqiqədə doldura bilir. İki sürətli boru olsa, hovuz 10 dəqiqədə dolardı. Ancaq borulardan biri digərindən 10 dəqiqə yavaşdır. Məntiqlidir. Onlar birlikdə hovuzu 12 dəqiqədə doldurur.